Hər kəsə salam, kanalıma və yeni bir ə, videoma, bloquma xoş gəldiniz qızlar. Necəsiz? İnşallah ki, yaxşı vərsiz. Hər şey qaydasında olar. Məndə, bizdə şükür yaxşıyıq. Ə, demək, ə, sizlərlə paylaşım etmək istədim. Hansı ki, ə, daha doğrusu, paylaşımla yanaşı sizlərlə bir ümumi bir ə danışıq etmək istədim, duyğularımı paylaşmaq istədim. Çünki siz də baş verən dəyişiklikləri falan görəndə başa düşəsiz söhbət nədən? Yəni daha doğrusu, niyə mən hər dəqiqə bir fikirdə dəyişirəm? Niyə mən hər dəqiqə bir şeyləri eləyirəm, eləmirəm, eləmək istəyirəm, eləmək istəmirəm? Hə, demə bu videonu neçə ay mı deyim, aylarmı deyim, əvvəl çəkmişəm ə düşüncələrim qarışıq olduğu üçün bu gün paylaşıram sizlərlə. İndi oturmuşam, montaj edirəm. Yuxum gəl, yatmaq istəyirəm. Amma dedim, qoy bunu montaj eləyim. Qoyum nə vaxtı yüklənər, yüklənər də sonra yataram. Demək, ıı, burada nə acəbsə, nə acəbsə bu videonu çəkən, yəni burada dolma bişirəm, kələm dolması, nə acəbsə ürəyim dolma istirdi. Niyə nə acəbsə deyirəm? Çünki Ə, hamiləlik baş verməyə başladığımdan sonra məndə mən atə qarşı bir ə, bilmirəm ona dəksin məhmideyim, iyrənmək mideyim, yoxsa ə, bilmirəm nə ad verim, amma hələ ki ətlə barışmamışam. Hansı ki ilk 3 ayda axı heç nə yemək olmur, çətin olur hər şey ancaq biz artıq 3 ayımız da keçmiş olmağımıza baxmayaraq mən hələ ətlə çox da barışa bilməmişəm. Normalda da ət sevən bir insan deyildim, ancaq ki ət də yeməliyəm də, yəni qan üçün ət yeməliyəm, amma qızlar, inanın ki heç yemək istəmirəm də, heç. Bəzi hallarda bəzən hər hansısa bir ətli yemək ürəyim istəyəndə hə on da yeyirəm amma inanırsınız on da da necə yeyirəm ürəyim həmin yeməyi istəməyinə baxmayaraq on da da sanki belə mənim necə ətlə nətkəsirlər bax elə bir şəkildə yeyirəm bir də ə, mən normalda ə, dediyim kimi elə ət sevən bir insan deyiləm amma ə, ət seçimi arasında quzu ətini sevirdim. Biz daha çox evə quzu əti alırdıq. Ammac indi zaten sevməməyin bir ayrı. Həmlilikdən sonra da quzu ətinə qarşı вообще bir uzaqlaşma oldu məndə. Mən aramızda bir uzaqlaşmalar oldu. Nə cipsə, nə cipsə, burada dolma hazırlayırdım. Ə, çəkim də eləmişdim hansı ki, sizlərlə paylaşmaq üçün, amma dediyim kimi, duyğularım darmadağın, paylaşmamışdım, qalmışdı. Demişdim ki, video paylaşmayacam hələ sizlərlə. Ona görə dedim ki, qo belə bir danışıq eləyim. İzləyənlər izleyər və sonrakı günlərdə ə, mən birdən yenə olmaram, ya olaram. Ya video çəkməyəcəm deyib təzədən qayıdaram. Bizisinlər söhbət nədən gedir? Bir də burada sizə bir şey göstərəcəm. Baxın, mən kanalımda lap əvvəlki vloqlarımın birində paylaşmışam sizlərlə hansı ki, ət çəkəndə ət çəkənin o, o çək, yəni ətin o tökülən hissəsini belə pinqvin paket qoyuram və ət heç bir yerə sıçramır. Çox rahat olur. Belə deyim, heç Belə olanda əlavə qaba falan da ehtiyac yoxdur. İndi görəcəksiz. Nə isə qızlar, ə, indi gəlin mənim halımdan danışaq. Ə, biz artıq 24-cü həftəmizdəyik. Xalalar, bibilər, nənələr, şükür Allahım bu gününə və ə, Rəbbim hər kəsə bu gözəl duyğunun nəsib etsin. Hər bir xanım ə, ana olsun inşallah və bütün analar da öz balalarını sağ-salamat böyütsünlər. Hamilə qadınlar da balalarını sağ-salamat qucağına alsınlar. E, kanalımda hamilələr çoxdur. İnşallah Allahın köməyi ilə, Allahın izni ilə balanızı sağ-salamat qucağınıza alarsınız və onlara gözəl bir həyat bəxş edərsiz Allah altında. Daha sonra isə e, övlad yolu gözləyən bütün bacılarım, hansı ki ə məndən ə, yəni dua istəyən xanımlar da, yəni deyilləri dua eləyin, övlad falan olması üçün. Yəni ümiyyətlə də belə deyim, yəni mənim üçün fərqi yoxdur kimliyindən aslı olmayaraq düşünürəm ki, ə, ailə quran hər bir qadın, pis qadın da olsa, yaxşı qadın da olsa, ə, hər bir kəsin ə, ana olmağa, övlad sahibi olmağa haqqı var ə, və Allah hər kəsə nəsib etsin. Hər kəsə nəsib etsin inşallah və hər kəs ə, o duyğunu belə doyuncə yaşasın, körpəsini qucağına alsın və ona ə, layiqli valideynlər olsun inşallah. Hə. Belə. Biraz nəfəsim şey olur, dayanır. Hə, qızlar, şükür Allah'a, hər şey qaydasındadır. Ə, normaldır hər şey, qaydasındadır. Ə, sadəcə məndə Bunu deyəsən bir dəfə də paylaşdım da, həhsəf eləmirəmsə. Hə, onu deyim ki, qızlar hormon dəyişikliyindən yanaşı mən ə, o baxımdan ə, heç özümü yaxşı hiss etmirəm, nə baxımdan. Gün ərzində duyğularım çox-çox qarma-qarışıq olur. Mən əslində belə tez-tez fikir dəyişən bir insan deyiləm. Məqsədsiz bir insan deyiləm. Ə, ancaq ə, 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 buların bu e, gündə bir fikrə düşmək, daha doğrusu hər saniyə, hər dəqiqə bir fikrə düşmək, bunların hamısı uşaqlıqdan sonra baş verməyə başladı və görürəm ki, heç biri özümlə aslı olmadan olan bir şeylərdir. Həqiqətən. İndi kimsə e, düşünər ki, o nə deməkdir? Hamsamlı olmuşuqda belə bir şey olur. Amma indi orqanizmidən orqanizmə çox fərq var düşüncə tərzini tərzindən insanlıqda hər kəs, yəni hamımız insandır, hamımızın gözü, qaşı, burnu var. Amma ə, duyğular fərqli olur, nə bilim həyata baxış tərzi fərqli olur, orqanizmlər fərqli olur. Ona görə də ə, gündə bir fikrə düşürəm. Bilirsiz kanal açmışam. Orda səssiz video paylaşmaq istəyirdim. Sonra təzədən düşündüm ki, mən bu birsə bu 21 minlik kanalımı e, burada onsuz da vlogo orada çəkirəmsə, elə çəkin burada paylaşımda. İndi sözüm ondadır ki, inanın elə bir qəribə duyğular yaşayıram ki, bilmirəm e, necə ifadə edeyim sözlərimi, nə deyim ki, <laughs> məni başa düşəsiz. Çünki təbii ki, dünyada, Azərbaycanda, kainatda ilk həmli olan mən deyiləm. Təbii ki, bu, yəni mən deyiləm. Ancaq ə, dediyim kimi, elə şeylər də var ki, insanların özündən asısı deyil. Ə, bir də ən əsası onu deyim ki, ə, gün ərzində, nə bilim, hər gün səhər duranda, hər bir şeyin başında, belə deyim, canımın ağrımağı və ağrımamağı durur. Baxın, üstünüzə salıx canım ağrımadığı zaman, ağrılarım az olduğu zaman və yoxsa hansısa bir saatda, hansısa bir gündə e, can ağrısı, baş ağrısında, indi hamiləliklə bağlı olan ağrılar deyirəm də, təbii ki. Bu ağrılarla bağlı heç bir problemim olmayanda, özümü yaxşı hiss edəndə çox yaxşı oluram. Onda hamı ilə danışmaq istəyirəm, hamı ilə səsləşmək istəyirəm yoldaşıma zəng eləyirəm, mamama zəng eləyirəm. Nə bilim, video çəkmək istəyirəm. Mən əsasən onda mənə biz siz necə belə həvəs gəlir, videolar çəkmək istəyirəm, paylaşmaq istəyirəm. Amma bir az ki özümün əsas hissəsini elədim, bir az ki aha hər hansı bir ağrım tutdu. O zaman inanım nə heç kimi görmək istəmirəm, nə danışmaq istəmirəm. Ə, video çəkmək istəmirəm. Deyirəm Şu, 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 qərar verirəm. Qərar verirəm ki, uşaq olana qədər video çəkməyəcəm. YouTube-a girməyəcəm, Instagram-a girməyəcəm, ümumiyyətlə yəni paylaşım eləməyəcəm də. Paylaşım eləməyəcəm. Sonra o, bir saatdan sonra ki, tutalım başı ağrımışdı. Bir saatdan sonra o baş ağrısı kəsəndən sonra qəribə bir şəkildə inanırsınız, bir mahnı var idi, duyğularım darmadağın, anlayamazsın ə indi yəni duyğularım o qədər belə qəribə olur ki, desəsə xoşuna gəlirmi bu vəziyyət? Təbii ki, bilirəm ki, bunlar hamısı uşaqla bağlı hormonlarla bağlı olan bir şeylərdir və ə, belə Necə deyim, özümü uşaqlığa qoymamışam, özümü nəm çağılığa qoymamışam. Ay mən ha biləm, bilm, eləm. Buların heç birini, yəni bu şeylərin heç birinə özümü salmamışam. Tamamilə özümdən aslı olmayan bir şeylərdir və təbii ki, adama xoş gəlmirdə. Tutalım, axşam özümü rahat hiss eləyirəm. Tutalım ki, deyirəm ki, səhər durub video çəkərəm. Səhər durdum, vüsün narahatçılıq varsa həmin günü video çəkməklə düz düşünürəm ki, yox. Söz dey, video çəkməyəcəm, bir də ə, uşaq olandan sonra çəkəcəm. Ana-bəyədə qızlar, ə, bu son neçə gündür, düzdür, ağrılar olmağına var, amma ə, kəsdiyi zaman, o ağrılarım kəsdiyi zaman ə, düşünürəm ki, ə, başlayım video çəkməyə, görüm nə olacaq. Sonra bilirsiniz, kanal açdım. Ə, səssiz videolar paylaşmaq üçün çünki e, həqiqətən danışmaq istəmirəm, heç belə danışmaq istəmirəm. E, amma onu da deyim ki, bu dəqiqə heç özümə güvənim yoxdur. Özümə özümə güvənim yoxdur çünki yarım saatdan sonra nə düşünəcəyəm, bilmirəm. Nə hansı duyğularda olacağam, yenə bilmirəm. Yəni e, bu gündən sabaha nə də Yarım saatdan sonraki vəziyyətimə belə ə, güvənim yoxdur. Təbii ki, inşallah ki, alan köməkliyindən Allahın iznindən bunlar keçib gedəcək bir şeylərdir. Sağ-salamat körpəmi, balamı, mamanın balasını qucağına alandan sonra, hə, inşallah əvvəlki formuma qaydaram, əvvəlki sabit fikirliliyimə qaydaram. Hər şeydə qaydasında olar. Ona görə də bu gün məndən video görüb, sonra video görməyəndə, sonra 2 gün görüb, sonra 5 gün görməyəndə başa düşün ki, mən ə, nə hallardayam. Ona görə də, demək qızlar, dediyim kimi kanal açdım daha dorsa açmışdım onu. Sonradan fikirləşdim ki, qobunda visəs e, videolar paylaşım, səssiz videolar paylaşım. Hə, sonradan bu gün də təzədən e, çəkiliş eləyəndə sonra düşündüm ki, mənim onsuz da bu kanalım 21 minlik kanaldır və mən burada oyunu oynaya-oynaya, gülə-gülər, yəni belə oturduğum yerdə də belə gəlib bu yerə çıxmamışam. E, hansı ki ə 100-100 gələn abonentlər var ya, hansı ki tutalım bu gün 2500-əm, neçə gündən sonra 2600 oluramsa, 2700. Həzər ki, topluluqda onları paylaşıram. Bəlkə də kimlər Kimlər isə için balaca bir şey olsa da, mənim için o qədər böyük bir şeydir o damadama -dama izləyicini, damcı damcı damadama, -dama, damla damla yığdığım, dənə-dənə yığdığım o izləyicilər mənim için o qədər qiymətli, dəyərlidir ki, nə mənada yəni e, təbii ki mənə xoşdur, məni sevən, məni bəyənən, həqiqətən xoş günümə sevinən izləyicilərin olması Ona görə də kanalımın artmağı, kanalıma gözəl insanların gəlməyi mənim üçün çox dəyərlidir, qiymətlidir. Ona görə də düşündüm ki, və bu duyğuların hamısı beynimdə fırlandıqca, bilirsiniz necədir? Elə bil ki yol gedirsiniz, ayağınız gedir, amma ağlınız Ağlınız başqa yerdə də, amma ayağınız gedir və ayağınız da gedən zaman, yəni özünüz istəsəz də, istəməsəzdə o ayaq sizi aparır da. Yəni beyniniz istəsə də, ürəyiniz istəsə də, istəməsə də o ayaq sizi aparır və o gedən zaman o ayağın qarşısını ala bilmirsiz. Ona görə də duyğular qarma-qarışıq. Nə isə sonra mən düşündüm ki, düşündüm ki, Bitə tezədən burada izləyicini hara yığıram ki də mən. Onsuz da mənim izləyicim var. Onsuz da mənim 21 minlik kanalım var. Ee, i̇ndi bunu belə danışıram qızlar, amma dediyim kimi yarım saatdan sonra nə düşünəcəm, nə fikirləşəcəm. Bu videonu Hal-hazırda montaj etdiyim videonu sizlərlə paylaşacağam, paylaşmayacağam, heç onda bilmirəm. E, hələ özümə vaxt zaman qoymuşdum. Demişdim ki, e, doğuşa qədər e, paylaşım etməyəcəm. Amma e, də paylaşım etməyim, dincəlin falan filan. Amma oşı şey baxıram ki, yox, məndə e, əhval-ruhiyyəm artıq belə deyim, e, ruhsal halım, əhvalım, ruhiyyəm Ə ruhsal halım, əhval-ruhiyyəm hamısı ə, canımın ağlayıb ağırmaması ilə biraz da daha çox əlaqəli. Canım ağrımadığı zaman, özümü yaxşı hiss elədiyim zaman ə, daha bir hər şeyə qarşı daha bir həvəsli oluram. Onsuz da hamıda belədir. Məncə insanın bir damcı bir yerə ağrısın bütün hər şeydən soyuyur. İndi də belə bir halda da ona görə də nə olacaq, nə olmayacaq bilmirəm. İnanın ki, gedib-gəlib sizlərlə də belə danışıq etmək, eşitmənə də xoş gəlmir, nə baxımdan xoş gəlmir. Yəni belə bir şeylərdə qərarsız qalmaq, yəni belə bir insan deyiləm mən. İki şeyin arasında gedib-gəlmək bu, bu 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 mən belə bir insan deyiləm də. Konkret bir dəfə fikirləşirəm, uzaqbaşı, iki dəfə fikirləşirəm və nəticədə bir nəticəyə gəlirəm. Ya ağ ya qara, nə bilim ya sağ ya sol belə. Nə isə qızlar, bu duyğularımı sizlerle paylaşmaq istədim, hə. Nə demək istəyirəm? Hansı ki, sıra gəlsin səssiz videolara. Danışmaq istəmədiyim zamanlarda sizlerle səssiz videolar paylaşmaq istəyirəm, qızlar. İndi baxacağıq vəziyyətə, ağlımda 2 fikir var. Ya videoları həm səslə, həm səssiz çəkərəm bu kanalıma. O birisi kanalı dayandırmaq fikrim var. Bu kanalıma tutalım bir dəfə səslə çəkərəm sizə, bir dəfə səssiz çəkərəm. Həm eyni zamanda da izləyicilər də səssiz izləmək istəyənlər səssiz izleyər, səssiz səslə izləyənlər səssiz səslə izleyər. Və ya xodda hələ ki danışmaq istəmədiyim üçün bir müddət ola bilər səssiz videolar paylaşım ə və hətta bəlkə yarım saatdan sonra mənim fikrim elə dəyişdi ki, elə bütün başladım səslə çəkməyə. İnşallah 4 ay qalıb. 4 aydan sonra körpəmi, balacamı qucağıma alandan sonra hər şey qaydasına düşər. Sabit fikirlədiyimdə özümə qaydar. Düzəngli bir şəkildə də videoları paylaşaram. Belə. Burada dolma hazırlamışdım həmin günün. Dədim kimi ətlən aram olmasa da ürəyim dolma istəmişdi. Onda bir ikisini yemişdim. Sonra belə kek hazırlamışdım. Qızlar, o şə axşammaydı. İnanın ki, burdan tünd görünür, amma görüntü olaraq o qədər də tünd deyil idi. Sadəcə o şə axşam olmuşdu. Nisbətən günəş işıqları da çəkliş üçün çox əhəmilidir. Ev nə qədər işıqlı olur olsun, günəş işığının verdiyi o Təbii işığın yerini heç nə vermir. Baxın, burada yaxınlaşdırmışam ki, o qara lıq, yəni hiss hiss olunmasın yox, çox qara deyil, sadəcə biraz tünd görünür. Nə isə belə bir kek hazırlamışdım. Hə, belə qızlar, duyğularımı sizlən bölüşmək istədim. Məni zətn anlayanlar anlayacaq, anlamaq istəməyənlər, anlamayanlar onsuz da anlamaq istəməyən insanlar olacaq ə gün gündən kanalıma yeni-yeni gələn gözəl bacılarım hər birinizə təşəkkürümü bildirirəm. Video paylaşmadığım halda kanalıma yeni izləyicilərin gəlməyi məni çox-çox mutlu edir. İnşallah Allah deyən olsun, hər şey ıı, yaxşı olsun hər kəsin həyatında, sağlamatçılıq olsun, hər şey qaydasına düşsün. Mənim də balam, hər kəsin balası kimi sağ-salamat dünyaya gəlsin və o bir müddətlik çətinliyi o çağa dövrünü inşallah sağlamatçılıqla yola salaq və düzənlə videolar gəlsin. Yəni kanalım mənim üçün əzizdir, doğmadır. Mən uşağın yoxluğundan istifadə edib kanal açmamışam. Sərf həvəsim olduğu üçün, biş düşa görə, belə şeylərə həvəsim olduğu üçün kanal açmışam. Ona görə də Allah nəsib edərsə bundan sonra bir 5-6 dənə də uşağım olsa, yenə də kanalımın öz yeri var. Burda da koxlanı e, toparladım, qabları falan yumuşdum. Belə. Ona görə də təəddiyim kimi 5 dənə dəuşaq olsa, 15 dənə də uşağım olsa, təbrik bu zarafatdır. İndiki dövrdə 15 uşaqmı olar? 15 dənə də uşağım olsa, yenə də kanalımın öz yeri var və o çətin dövrləri şirin, gözəl çətin dövrləri. Arxada qoyduqdan sonra yenidən paylaşımlara davam edəcəm və onu da demək istəyirəm ki, ə, bu aralar ta ki balam doğulana gedər sizlərin qarş, qarşınıza hər dəfə bir fikirlə gələndə anlayarsınız ki, məndə vəziyyət necədir. Yoxsa şükür-şükür Allah'a mən ə, bir məqsədə qulluq edən bir insanam da, yəni bir şeyin arxasınca gedən bir insanam, gündə bir fikrə düşən bir insan deyiləm. Sadəcə indi hələ ki bir müddətlik belədir. Bir-birimizi yola verək, idarə edəyək. Artıq videomun sonlarına gəlirəm qızlar. Bu gün sizlər üçün bir dənə çəkiliş eləmişəm, görüm nə vaxt montaj edib paylaşa biləcəm sizlərlə. İnşallah ki, məni başa düşərsiz. Çox istəyirəm sizi bilirəm siz də məni çox istəyirsiniz. Növbəti videolarımda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik